Mən Ravil Həsənov 2018-ci ildə Azərbaycandan Almaniya mühacirət etmişəm və mənim ilk negativ qərarım 2019-cu ildə verildi. Sonra biz 4 ildir ki, Almaniyada siyasi sığınacaq almağa çalışan Ravil Həsənov hazırda həyat yoldaşı ilə birlikdə ölkədən deportasiya olunacağı günü gözləyir. Deyir ki, istənilən gün qəfildən o təyyarəyə mindirilərək geri göndərilə bilər. Azərbaycana qaytarılacağı halda isə həbs olunacağına əmindir. Deportasiya olunandan sonra həbs olunacağım bu 100%'dür. Çünki Mütəllim Oruc, Malik Rızayev, Pünhan Kənimli, Samir Aşurovla mən bir çox mitinglərdə olmuşam. Mütəllim Oruc'la Samir Aşurovla 2020-ci ildə İlham Əliyev Münhinə gələndə, fevral ayında Münhin Assambleyasında biz onun qarşısına çıxdıq. Orada biz yayım təşkil etmişdik. Azərbaycandır. İlham Əliyev! Sıxa! İlham Əliyev! İstefa! İstefa! Bundan sonra məsəl üçün Mütəllim Oruc göndəriləndə o Mütəllim Oruc həbs olundu. Mən ona çoxlu işgəncələr verilib. Samir Aşurov özü olsun. Yəni çoxlu cəzə işgəncələr verilib. Təbii ki mən də geri qayıtsam mənə də həbs edəcəklər. Mən həm siyasi fəallıqdan başqa bloqerliqla da edirəm. Yəni mənim öz kanalım var, Operativ TV. Ondan sonra və bir neçə kanalla əməkdaşlıq edirəm. Onların rəsmi sürətdə üzvüyəm və bunu Azərbaycan hakimiyyəti çox gözəl bilir. Ravil Həsənov deyir ki, onun ölkəni tərk etmə səbəbi də elə həbs təhlükəsi olub. AXCP üzvü kimi aksiyalarda iştirak edib. Sonuncu dəfə xəstə olduğu üçün işə gəlmədiyini desə də aksiyaya qatıldığı məlum olub və bundan sonra o işdən qovulub. Daha sonra isə bir neçə dəfə polis bölməsinə çağırılıb və təhdid olunub. Artıq bu təhdidlər nəinki mənim özümlə, ailəmə keçməyə başladı. Mən gördüm ki, yəni burada belə yaşamaq mümkün deyil. Artıq çox sıxışdırılıram. Viza hər şey hazır idi Azərbaycan çıxmağa. Artıq 2-3 gün qalmışdı. Mən evdə deyildim. Qonağa getmişdim ki, artıq 2 gündən sonra, 3 gündən sonra Azərbaycandan çıxıram. Və evimə polis gəldi. Başladılar anama təzyiq eləməyə. Bilirsiniz ki, Xaçmaz Rusiyanın sərhəddir. Və dərhal Rusiyaya keçdim. Oradan taksi ilə Moskvaya gəldim. Və oradan ən birinci çıxan Avropaya, Polşaya çıxan reysi ilə çıxdım Polşaya. Polşaya gəldim. Polşadan isə gəldim Almaniyaya. 2018-ci ilin sentyabr ayında Berlində təslim oldum. Son bir il ərzində Almaniyadan deportasiya edilən Azərbaycanlı mühacirlərdən 6-sı müxtəlif ittihamlarla saxlanılıb və həbs olunub. Ravil Həsənov hesab edir ki, buna səbəb həm də Almaniyadakı hazırki hökumətin yeni siyasətidir. Ya, Merkelin dövründə belə bir şey yox idi ki, həqiqətən siyasi fəaliyyəti olan insanlar göndərilsin, həbs olunsun. Yəni, həqiqətən də biz bunu görə bilmərik. Amma bu Merkel, hansı ki pensiyaya çıxdı, çıxdıqdan sonra yeni gələn hakimiyyət artıq Azərbaycan hakimiyyətlə böyük bir, yəni, bəlkə müqavilə bağlayıb, anlaşma neyləsə, bir-birilən anlaşıblar və onların gəldikdən sonra bu başladı. Bildiyiniz kimi, bir neçə müddət bundan öncə Azərbaycan baş prokuroru Kamran Əliyev Almaniyaya gəlir və Almaniyanın baş prokurorla görüşür. Onda artıq hər şey razılaşdırılıb. Əsasən, Azərbaycana deportasiya edilən siyasilər həqiqətən siyasi fəaliyyəti olan və bu fəaliyyətlə məşğul olan insanlardır ki, onları Azərbaycan hakimiyyəti apararaq onları həbs etməklə nəinki Azərbaycandan kənardakilərə sizi gətirib bura həbs edə bilərik ismarıcı verir. Hətta Azərbaycandakilərə belə bir ismarıcı verir ki, görürsünüz biz Almaniyadan belə siyasi fəalları gətirib həbs edə biliriksə, yəni siz burada səsinizi çıxaracaqsınızsa, siz də burada həbs edə biləcəyik. 8 saat davam edən intervyudan sonra Ravil Həsənov siyasi sığınacaq barədə müraciətinə 9 gün ərzində yox cavabı alıb. Artıq işinin bağlandığı əsas gətirilərək o karantin kampında saxlanılır. Mən indi sizə o şəkilləri verəcəm ki, mən məcburən harada saxlayırlar məni. Karantin kampı adı altında bir bağlı kampda saxlayırlar və mən dedim ki, yəni mən oradan normal bir yerə keçmək istəyirəm. Çünki orada həqiqətən lager çox böyükdür və 20-30 yaxın bina var. 20-30 yaxın binada bir bəlkə də bir neçə min otaq var və otaqlar orada boş olmağına rəğmən maraqlandım, gördüm ki, boşdur. Mənə dedilər ki, otağı yoxdur. Siyasi sığınacaq tələb edən blogerin tək narahatlığı Azərbaycanda həbs olunmaq təhlükəsi deyil. Həm də Almaniyadakı intervyuların məzmunundan Azərbaycan hökumətinin xəbərdar olması şübhəsidir. Bəzən deyirlər ki, burada biz verdiyimiz intervyuları, sənədləri Azərbaycan hakimiyyəti bilmir, amma buradan deportasiya olunub, yəni siyasi adı ilə gəlib siyasi olmayanlarla danışmışam ki, onların burada verdiyi intervyular barəsində onlara Azərbaycanda sual verilir. Onlara verilən suallardan aydın olur ki, onlar burada danışıqlarından onların orada xəbəri var. Yəni, əgər bu gizli saxlanılırsa, mənim burada banfamı deyək, intervyu verdiyim halda dediyim sözlər, göstərdiyim faktlar nə cür olur ki, Azərbaycan hakimiyyətində, adi Azərbaycan polisində əlində var. Amma bugün nə vəziyyət o durumdadır ki, yəni mənə anınca bugün belə yəni ki, gəlib, götürüb,
Azərbaycan deportasiya edə bilərlər.